Bu gün səhər saatlarında Sumqayıtda baş verən avtomobil qəzasında ölənlər 5 nəfərin adları məlum olub. Bunlar 1990-cı il təvəllüdlü Pənahlı Fərid Kərimoğlu, 1991-ci il təvəllüdlü Qəfarov Toğrul Bəhmanoğlu, 1983-cü il təvəllüdlü Yusubov Şərbət Arazoğlu, 1956-cı il təvəllüdlü Yusubov Məna Nüsubət oğlu və 1992-ci il təvəllüdlü Qəfarlı Ceyhun Məhmanoğludur. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə, bu gün səhər saat 7:30-radələrində Sahil-Hazınalıbın Tağıyev avtomobil yolunun Sumqayıt şəhəri arasından keçən hissəsində Qafarlı Ceyhun Mehmanoğlu idarə etdiyi Saypa markalı 99 PB 542 Dövlət qeydiyyat nömrəli mini avtomobili ilə Sahil qəsəbəsi istiqamətində hərəkətdə olarkən, yük avtomobilinə ötmək məqsədi ilə yolun əks hərəkət zolağına çıxaraq, qarşıdan gələn Xırdalan şəhər sakini Əliyev Ramil Gülhəsənovun idarə etdiyi Opel markalı 01 BZ 361 Dövlət qeydiyyat nişanlı avtomobillə toqquşub Hazər nəcəlb olunan Fövqəladə Hallar Nazirliyinin Sumqayıt regional mərkəzinin xilasetmə qüvvələri minik avtomobillərin də sıxlı vəziyyətdə qalan 5 nəfərin meydini deformasiya uğrayan nəqliyyat vasitələrindən çıxararaq aidiyyəti üzrə təhvil veriblər. Qəza zamanı yaralanan 2 nəfər, 1984-cü il təvəllüdlü Ramin Gülhəsən oğlu Əliyev və 1991-ci il təvəllüdlü Azər Mürvət oğlu Musazadə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya çatdırılıblar. Yaralılardan birinin vəziyyətinin ağır, digərinin vəziyyətinin isə orta ağır olduğu bildirilir. Hadi yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı cinayət işi açılıb.